Biz nəzərdə tutmuşduq ki, daha doğrusu eşitmişdik ki, həm də nəzərdə tutulurdu ki, belə bu ictimai siyasi təşkilatların bu böhranla bağlı bir araya gəlməsindən ötürü Azərbaycandakı bütün ictimai fəalların bir araya gəlməsindən ötürü ölkədə baş verənlərə münasibət bildirməkdən ötürü və hamını bir arada görməkdən ötürü bu günün düzənləndi. Və bu günün də, bu tədbirin də aparılması nəzərdə tutulurdu ki, bir ictimai fəala, hamı tərəfindən təqdir olunan, qəbul olunan bir nəfərə həvalə olursun deyə müzakirələrimiz bir neçə dəqiqə sürdü. Və nəhayətdə bu qənaətə gəldi ki, bu tədbirin açılışını mən edim, aparılmasını da içərimizdən Pənah Hüseynə həvalə edim. Ona görə də tədbirimizə uğurlar arzulayaraq, xahiş edirəm Pənah bəy buyursun səhniyə və tədbirimizi davam elətdirək. Təşəkkür edirəm bir daha, hamımıza uğurlar arzulayaraq. Yəni biz əvvəldən nəzərdə tutmuşuz ki, bu bir xalq toplantısı olsun, onun bir nümunəsi olsun. Və burada hansısa aparıcı, sədir, lider görünməsin. Mən təklif edərdim ki, o dediyimiz xalq toplantısının bir nümunəsi kimi buradan bir nəfəri, ya iki nəfəri aqsaqqallardan, siyasi partiya sədri olmayanlardan, siyasi yönümü olmayanlardan, həqiqətən bizim indiki düşdüyümüz vəziyyətdə bu toplantının da bir siyasi baxımdan bir tərəf olmadığının nümunəsi kimi bir nəfər olaydı və o aparaydı. Mənə elə gəlir ki, bu şəkildə biz davam edə biləcəyik inşallah. Çünki mən burada çıxandan sonra gördüm. Təkcə siyasi partiya sədrləri yoxdur. Kim nümayəndələr var? Əvəz bəy mən görürəm. Bizdən uzun müddətdən bəri görmədiyim, hörmətli keçmiş baş prokurorumuz İxtiyar Şirini görürəm. Adiyyə hərəkatının rəhbərləri Vurğun bəyi və Ellada xanımı görürəm. Və başqa bizim digər, hətta tanımadığımız gənclərimizi görürəm. Meydanlardan, mitinglərdə gördüyümüz və bəzilərində ola bilsin görmədiyimiz insanlarımızı görürəm. Ona görə də, Başkəndlər birinin çoxdandır. Məlahət xanımı görürəm. Başkəndlər Şakir bəyi görürəm və digərlərini görürəm. Ona görə də, əgər biz buradan bir nəticə ilə çıxa bilsək, bu milli məsələlərimizə, insanlarımızın məsələsindən faydalı bir məsələ ilə çıxa bilsək, mən elə gəlir ki, o halda deyə bilərik ki, bugünkü təşəbbüs və bugünkü tədbir alındı. Yox, əgər sadəcə oturub bir neçə nəfər şəxsin həmişə eşitdiyimiz və yaxud ola bilsin ilə qiymətli fikirlərini dinləyib danışsaq, bu o deməkdir ki, bu da növbəti bir qaz buraxmaq kimi bir havadan gərginliyi azaltmaq kimi bir tədbir olacaqdır. İndi o baxımdan da mənim bircə dənə burada təklifim var. Tədbirimizi müqəddəs himnimizdən başlayalım, sonra yerdən, partiya sədrlərinin adından yox, yerdən kim istəsə təkliflər versin və burada çıxıb bizim tədbirimizi həqiqətən Azərbaycan xalqının, Azərbaycan millətinin, Azərbaycan insanının adına layiq bir şəkildə apara bilək.
eləyək. Və sonra onsuz da hər kəs burada səsiniz mikrofonu və dinamikləri də açdı. Səsiniz indi uca gələcəkdir. Həmişə bunlar da uca səslənəcəkdir. Dəcə uzaqlayıb Azərbaycana səslənəcəyik. Bütün dünyaya səslənəcəyik. Ona görə də belə şeylərdən çox necəcəklər narad olmana dəyməz. Mən hesab edirəm ki, burada olsun da hər kəs özü söz istəyəcək. Senari falan yoxdur, şah yoxdur. Və heç olmasına da ehtiyac yoxdur. Burada elə hər bir kəs indi bundan sonra bir-bir çıxsın, danışsın. Özündən sonrakına söz istəyən sözü verir, düşsün. Ən axırda məsələ də olarsa, təkiblər olarsa, görə indi hansı vəziyyətin buradan özmək çıxmağa nail ola bilər. Saki bəy, buyur. Söz istədi, mən də... Siz iclasını səhvindir. Burada olanlardan heç kimə işarə edəm. Mən vaxtı da çox itirmiyəm. Əyləşin və iclası səhvindir. Gündəliyi təsdiq edəyim. Gündəliyi olsun. Artıq danışmaq lazım deyil. Kimsə fikrini 3 dəqiqəyə yekunlaşdıra bilmirsə, o yarım saat danışıb heç bir qatına verilir. Bərabər, xahiş edirsən. Burada... O qafranda qatalların adını. Otur iclasa varım və... Deməli... Yox, gəlin mən deyərək, mən deyən daha yaxşıdır. Kim həqiqətən burada yaranmış vəziyyətlə bağlı sözlər varsa, təkliflər varsa, elə başlasın, ondan sonra da əlim qaldırana çıxıb sözün deyəsin. Demək kim, kim danışmaq istəyir? Bilirsiniz? Qurban bəy, bəlkə siz birinci danışasınız. Təcrübəli adamlardan biri ki. Kim birinci söz danışmaq istəyir, deyirsiniz. İqbal bəy, buyurun. Dəyərli dostlar, hörmətli xanımlar və bəylər, hamınızı salamlayıram və bu gözəl bazar günündə vaxtınızı, zamanınızı ayırıb uzağa toplaşdığınız üçün minnətdarlıq edirəm. Təbii ki, bizi bura toplayan bugün düşdüyümüz vəziyyətli Azərbaycanın problemləridir. Məndən əvvəl çıxış edənlər də, ağa da, Pənah bəy də qeyd etdi ki, uzun müddət insanlarımız bir araya toplaşmır, uzun müddət ictimai siyasi təşkilatlar bir araya toplaşıb bu məsələləri müzakirə etmir. Bugün cəmiyyətin müxtəlif spektrlərinə bu toplantı ilə bağlı müraciət olunub. Həm ictimai siyasi təşkilatlara, həm fərdi vətəndaşlara ki, bir yerdə müzakirə edək, hara gedirik, vəziyyətimiz nə yerdədir, bundan sonra nələr olacaq, necə olacaq. Baxmayaraq ki, ictimai siyasi təşkilatlar bu barədə kütləvi informasiya vasitələrində çıxış ediblər, hökumətə, dövlətə, iqtidar mənsublarına böhrandan çıxış yollarını göstəriblər. Lakin təəssüflər olsun ki, böhrandan çıxış yollarını göstərən ictimai siyasi təşkilatların ya səsi eşidilməyib, ya onlara ümumiyyətlə fikir verilməyib. Atılan addımların da hamısı xaotik və yaxud da cari addımlardır ki, onlar da strateji olaraq ölkəni böhrandan çıxarmaq, strateji olaraq ölkəni böhrandan xilas etmək yollarını göstərən amillər deyil. Bugün kifayət qədər bu auditoriyada insanlar var, kifayət qədər ictimai siyasi təşkilatları ictimai siyasi təşkilatların nümayəndələri var. Hesab edirəm ki, bu insanlar ən azı bu tipli tədbirləri bundan sonra rəhbərlik səviyyəsində, sonra isə kütləvilik səviyyəsində davam etdirməyin yollarını aramalıdırlar. Mən böhranın gətirilmə səbəbləri, böhran niyə baş verib, iqtisadi böhranı nədir, siyasi böhranı nədir, bundan bağlı sizləri danışıb görmək niyyətim yoxdur. Sadəcə olaraq zala burada iştirak edən ictimai siyasi təşkilatlara müraciət edirək bir cümlə deyirəm. Biz bundan sonra da bu tipli tədbirlərin daha böyük zallarda və bəzən açıq havalarda keçirilməsi, xalqımızın problemlərinin aradan qaldırılması istiqamətində cəmiyyətin aparıcı qüvvələrinin, cəmiyyətin siyasi qüvvələrinin, ictimai siyasi təşkilatlarının və sonda bütövlükdə Azərbaycan vətəndaşlarının bir arada olmasının yollarını aramalıyıq. Bu bizim misiyamızdır, bu bizim görəvimizdir, bu bizim vəzifəmizdir. Bunu etməyəcəksə, hər kəs o görəvdən, o misiyadan imtina etməyi bacarmalıdır. Bu insanların hamısı yığışıb nəhayətdə biz nə etməliyik sualını, bircə cavabını tapmağa qoşurdular. Və ona görə də bugün bura toplaşanlar hesab edirəm ki, iclasdan sonra da ictimai siyasi təşkilatların nümayəndələri bir arada oturub bu məsələni müzakirə etməlidirlər.
Bundan o tərəfə artıq, yenə deyirəm, cəbhə dönəmində belə bir məsələ var idi. Müharibənin aktiv getdiyi dönəmdə mən keçmiş müharibə veteranı kimi döyüşdüyüm deyirəm. Bundan sonra artıq bizim yaşayış məskənləridir. Bundan sonra artıq Azərbaycan məsələsidir. Bundan sonra bizim fərqli məsələlərimiz deyil. İqbalın və yaxud da bir başqasının problemlərinin həll olunub olunmaması məsələsi deyil. Ona görə də təklif edirəm, ictimai siyasi statusu olan da olmayan da təklifləri olanlar da buradan sonra da bu birliyi davam etsinlər və insanlarımız heç olmasa bir yerə toplaşa bilsin, dərdlərini xaotik şəkildə, hakimiyyətin repressiyası qarşısında əzlərək yox, sistemli ardıcıl siyasi ictimai təşkilatların mübarizəsinin fonunda və onların öncülüyü ilə davam etsinlər. Təşəkkür edirəm. Çıxış eləmək üçün könüllü İxtiyar bəy buyurun. Hörmətli dostlar, burada toplaşan, toplaşmayan, bu toplantı hakkında məlumatlı olan və olmayan minlərlə, bəlkə yüz minlərlə Azərbaycan xalqının nümayəndələri bugün hamısı bizim kimi həyəcanlıdır. Çünki artıq hakimiyyətin özünə etiraf etməyə başlayıb ki, son 15 ildə Azərbaycan xalqının sərbəti olan neftdən, qazdan əldə edilən gəlir bir neçə milyardır. Bəziləri 10 milyard deyir, bəziləri 50 milyard deyir, bəziləri 90 milyard deyir. Mən bunların, bu rəqəmlərin hansının dəqiq olduğunu bilmirəm. Yoxa çıxdım. Və bunun nəticəsində də Azərbaycan pulu dəyərdən düşüb, işsizliyi artıb, xalqın maddi durumu o cür deyək də, bunu başqa terminlərlə rəqləməyək. Xalqın maddi durumu, həyat şəraiti həddindən artıb pisləşir. Mən bu yaxınlarda öz kəndimizə gitmişdim, Beyləqan rayonu Dünyamalılar kəndinə. Orada qohumlarımdan birini çağırdım. Yanıma elə bilə hal-əhvalı soruşmaq üçün. Dedim, nə var, nə yox? Vəziyyət necədir? Dedi ki, vəziyyət pisdir. Dedim, niyə? Dedi, cavab verdi ki, dedi, soruşdum ki, niyə? Deyir ki, bəs mən bu kənddə ən çox maddi gəlir olan adamlardan biriyəm. Dedim, nə qədər gəlirim var? 300 manat. Yəni kənddə 300 manat çox böyük maddi bir gəlir hesab olunur. O 300 manatla mənim ailəm, külfətim 5-6 nəfərdən ibarətdir. 10-15 gün yaşaya bilər. O da ancaq ərzaq almaq şərtilə. Başqa şeylərə, işığa, qazlar, nə bilim, nəyə pul verməsə 10 gün, 15 gün yaşaya bilər. Qalan günlər mən necə yaşayacaq? Yəni bütün Azərbaycan xalqı həm şəhərdə, həm kənddə bu vəziyyətdədir. Bunu da təbii ki, əsas səbəblərindən biri son 15 il ərzində Azərbaycanda neftdən gələn gəlirin gəlirdən əldə olunan pulların itməsidir. O cür deyək də, bu cür bizə izah edirlər, hakimiyyət bu cür deyir bizə. Və bu da bütün Azərbaycan xalqını həyəcanlandırdı. Mən sizə əgər 1992-ci ildə Azərbaycanda Azərbaycan müstəqilliyini qazandığı o bir ilk dövrlərdə baş vermiş bir hadisəni danışacağam. Mən 3 dəqiqəyə sığışmasam, mən edir hesab edir, kimsə mənə o vaxtını verə bilər. Belə bir, deməli, situasiya o dövrdə yaranmışdı. Məlum oldu ki, neftdən, nə bilir, nədən, əldə olan gəlirlərin bir çoxu xarici ölkələrə, deməli, xarici ölkələrdəki banklara yatırılıb və Azərbaycan dövlətinin nəzarətindən çıxıldı. Biz hələ hakimiyyətə gəlməmişdik onlar. Bu məsələ parlamentdə müzakirə olundu. Mən də orada Azərbaycanın xalq deputatı idim, o vaxt güzel adlanırdı. Və orada komissiya yaradıq. Yaranan komissiya o pulların yerini müəyyənləşdirməyə başladı. Və mən baş prokuror keçdikdən sonra çox qısa bir müddət ərzində 30 milyon dollar, yəni bir neçə ayın ərzində və bir neçə 100 milyon rubl pulların yerini müəyyənləşdirdik, Azərbaycana gətirdik.
və başqa o cümlə başqa deməli fabriklərdən, zavodlardan, nazirliklərdən də xaricə qanunsuz köçürülmüş pulların yerini biz müəyyənləşdirib gətirməyə çalışırdıq ki, həmin gənc hadisələr baş verdi və bu prosesi biz başa çatdıra bilmədik. Yəni, eyni hadisələr baş verir, amma indi daha geniş qiyaslar. İndi dövlət də bizə verilən məlumata görə çalışılır, qaytarsın, neynəsin, amma orada da heç bir şey yox. Mən sizə bilirəm ki, bu məsələ təhsil sosial-iqtisadi məsələ deyil, həm də kriminal bir məsələ deyil. Və hakimiyyət bu məsələnin də bütün məsuliyyət hakimiyyətinin üzərindədir. Həmin pullar Azərbaycan xalqının bu varidatının xarici banklardan Azərbaycana qaytarılmasını Azərbaycan hakimiyyəti təmin etməlidir. Biz nə etməliyik? Bax, bu suala biz də məsələni müzakirə edib, aydın bir, konkret bir cavab tapmalıyıq, doğru bir yol tapmalıyıq və çalışmalıyıq ki, bu məsələlərin həllində Azərbaycanın fəal adamları, siyasi partiyaları, ictimai təşkilatları müəyyən rol oynaya bilsinlər. Mən isə bilirəm ki, bununla bağlı bu iclasın nəticəsi olaraq bir komissiya yaradılsa yaxşı olar. Bu komissiya fəaliyyət göstərib sizə görülən işlər barədə məlumat versin. Çünki yığışdıq, toplaşdıq, bir bəyanat qəbul edədik, bu heç bir məsələ həll edəmiş. Amma buradakıların hamısının adından, Azərbaycan xalqının müəyyən bir hissəsinin adından hansısa bir deməli, komissiya yaradıb, ona səlahiyyət verib, bir ictimai nəzarət kimi, cənab prezident də bunu istəyir, ictimai nəzarət olsun hakimiyyətin üzərində, bir ictimai nəzarət kimi, nəzarət funksiyası yerinə yetirən bir qurum kimi bu komissiya fəaliyyətə başlasın və Azərbaycanın düşdüyü bu durumdan çıxmaq yollarını araşdırsın. Vəziyyət çox ağırdır, mən də sizin kimi çox həyəcanlıyam. Çox bədbinə, vəziyyətin bu cür olduğunu, vəziyyətin ağır olduğunu biz hamımız bilirik. Amma bu cür çox ağır vəziyyətdə olduğumuzu, çox təhlükəli bir vəziyyətdə olduğumuzu mən belə təsəvvür edirəm. Son dövrdə o pulların itməsi ilə bağlı, nə bilim, müəyyən xarici təşkilatlarının, beynəlxalq təşkilatlarının, Azərbaycandan çıxan valyutanın məbləği ilə bağlı verdiyi məlumatları işlədən sonra kəsən mən çox şok vəziyyətindəyim. Allah Azərbaycan xalqına yardım edəsin. Və bir şey də nəzərə almaq lazımdır ki, bilməliyik ki, təbii ki, bu proses çox ağırlı keçəcək. Çox bu Azərbaycan hakimiyyətinin içərisində bu xalqın, bu haqqının əldə olunmasına çalışanlara qarşı müəyyən qanunsuz hərəkətlər olacaq. Vəziyyət çox gərgin olacaqdır. Mən isə bilirəm ki, biz Azərbaycan hakimiyyətinə də təklif eləməliyik ki, o xalqla, müxalifət partiyaları ilə, ictimai təşkilatlarla dil tapmağa çalışsın. Zorla, hədə ilə, başqa şeylərlə heç kimi hədələməsinlər və çalışsınlar ki, birlikdə bir məsələni həll edə bilər. Bu qədər. Mən isə bilirəm ki, nəsədir fəaliyyət göstərən bir qurum yaratmaq lazımdır ki, o bu məsələlərin araşdırılmasında, yolların aktarılıb tapılmasında öz sözünü deyə bilsin. Sağ olun. Yəni sözləri Alina deyəndə, ölkədə heç sənə etməyib. Bunu uğurlayırlar, talayırlar, mənimsəyiblər və vəzifə ölkəni bu oğullardan və quldurlardan qurtarmaqdır. Mən əsəmədən bir anayılacaq, bizim Azərbaycanın görkəmli ziyarlarımızdan Almaz xanımı gördüm burada. Onu da salamlayırıq, Profesör Almaz xanımı və həqiqətən burada gənclərimizin, siyasilərimizin, mətbuat nümayəndələrimizin, sıravi vətəndaş kimi tanıdığımız və şəxslərin bir arada olaraq, xalq olaraq mənə gələcək Xiyar bəy, o qədər yavaş danışmağa da ehtiyac yoxdur, tərəflərimizi qoyaraq və bu tərəflərimizin ardından gedərək o deyilən məqsədlərə çatıb ölkəni xilas etmək istiyası bizim üzərimizdədir. Bu xalqın üzərindədir, o xalq mütləqdən ayrılacaq. Sərdar bəy, buradadır. Əfəlan xan, buyurun. Bakı və Kəndlər Birliyinin rəhbərliyi biz iki nəfərə təşkilatın adından danışmaq səlahiyyəti verir. Bir təşkilatın sədr müavini Hacı Zakirə, bir də mənim, mən MNTK sədriyəm təşkilatı.
Hacı Zakir bəy bəzi obyektiv səbəblərdən iştirak edə bilməyib. Bilirsiniz ki, ailəsində bilənlər bilir, ailəsində xəstə var. O gəlib iştirak edə bilmədi, mənə bu barədə məlumat verdi. Dedi, çatırsam gələcək. Mən birlik adından belə bir söz demək istəyirəm ki, biz həmişə bu 20 ildə, artıq 20 ildən çoxdur ki, Azərbaycan xalqı bu iqtidarın zülmü altındadır. Və bu 20 ildə, 20 neçə ildə biz həmişə Azərbaycan xalqının ağır günündə olanların yanında olmuşuq. Azərbaycan xalqının çətin günü necə olubsa, bizə ondan da çətin olur. Bizə ondan da ağır olur. İllərlə biz məhkəmələr qabağı görmüşük, məhkəmələr qabağında durmuşuq 2002-ci il hadisələrində, Nardaran prosesində. İllərlə biz aylarla məhkəmələr qabağında olmuşuq. Mənim özümün şəxsi dostlarım bugün siyasi məhbuslardır. İntiqam Əliyev kimi bir oğlan, bir ləyaqətli vətəndaş bugün siyasi məhbusdur. Aynı 26-sı bilirsiniz ki, onun ali məhkəmədə son məhkəmə prosesi gedəcək, ondan sonra iş Avropa məhkəməsində yönətləcəkdir. Buna görə də Pənah bəyin sözünün qüvvəti yazıq, parır, yazıq, fağır, sakit olmağa ehtiyac yoxdur. Çünki biz nə qədər özümüzün mədəniyyətimizə, tərbiyəmizə əsaslanaraq, ziyalı kimi hərəkət ediriksə, iqtidarda olan məmurlar və gizlətmək lazım deyil ki, hamısı bizim üzərimizə gəlirlər. Və mən bir də şey qeyd eləmək istəyirəm, nə qədər yadımdan çıxmayıb, mən xahiş edirəm. Biz bura müxtəlif partiyaların, təbəqələrin, təşkilatların nümayəndələriyik. Burada ad çağırmayıb. Şəxsən mənim liderim Rəsulzadədir. Kimsə öz liderin adını çağırırsa, mənim səsimdə, hikcəmdə və qüvvətimdə çoxdur. Mən də başlayacağım Rəsulzadə adını çağırmağa. Kim hansı ondan başqa liderin, ümumiyyətlə hansı liderini sevirsə, ürəyində sevsin və öz partiyasında sevsin. Bizə lider sığmıyor. Biz hamını tanıyırıq. Mən özüm hamını da bilirəm. Kifayət qədər adamımızda hamını hatırlayarlar yazın bilir. Gəlin belə məsələləri bağlayaq. Və mən hesab edirəm ki, bizi bircə söz birləşdirməli bugün. Azərbaycan. Qarabağın ağrısı da Azərbaycandır. Bakı ağrısı da Azərbaycandır. Beyləqan ağrısı da Azərbaycandır. Bütün Azərbaycan xalqı çətin gündədir. Bugün Bakı kəndlərindən bəzi bəlkə kənardan kimsə düşünür ki, yaxşı yaşayırlar. Xeyr, cəmatın çoxu yoxluqdan evlərini satıb, bağlarını satıb, hətta bağlarımızın qumlarına da tamah salıblar. Bizi pis günə qoyublar və təəssüf olması bir şeydir ki, bu 20 ildə müxalifət elə bir güc mənbəyi ola bilməyib ki, elə bir güc ola bilməyib ki, yumruq kimi birləşə bilməyib ki, iqtidar onunla hesablaşsın. Müxalifətin liderləri inciməsinlər, mən tanıyanlara da deyirəm, tanımayanlara da. Birləşən kimi, biraz keçən kimi başlanılıb arxada qeybətlər, başlanılıb arxada sözbazlıqlar, başlayıb intriqalar, başlayıb hər kəs öz adamını kimsə harasa salmağa və o müxalifətin birliyinə ziyan gətirib. Gəlin Azərbaycan naminə şəxsi intriqalarımızı, şəxsi ambisiyalarımızı kənara qoyaq və bir ideya ətrafında birləşək. Azərbaycan. Və məhz o ideyadan sonra, o birlikdən sonra heç kəs bizi bölə bilməyəcək. Mənim də bu zalda oturanların ola bilər kimdənsə xoşum gəlmir, kimdənsə acığım gəlir. Onun Azərbaycan davasında heç bir qədiyyən dəxli yoxdur. Mir Mahmud bəy burada əyləşib, mənim çox sevdiyim dostum, yoldaşım, hörmətli adam. Və mən bugün Mir Mahmud bəyin qabağında bərkdən danışdım, üzr istədim, bəyin üzr istəyirəm, bəyin səsimi qaldırıram. Mən dünən bir dostumuz var, yəqin çoxunuz tanıyırsınız, Erdoğan Quliyev. Onun 40-ına dəvətliydim. Onun yoldaşı gəl mənim ailəmi, dostlarımdır. Onlar köklü şəhər adamlarıdırlar, bakılıdırlar. Böyük bir təbəqə var ki, bu iqtidardan narazıdır və kəskin narazıdır. Gəlin o adamları ətrafımızda toplayaq. Gəlin bugün müxalifətdən uzaq getmiş adamları. İnciklik, şəxsi ambisiya, hörmətsizlik əsasında bizdən incik düşmüş adamları toplayaq. Hərəkatçıları toplayaq. Bu Azərbaycanın bəlası, bizim bəlamızdır. Biz birləşməsək, o hərəkətdə olan insanları ətrafımıza toplaşmasaq və güc mənbəyi ola bilməsək, bizə Azərbaycanda da bizə də çarə yoxdur. Bir iqtidarda bir neyin eləyəcək, biz də danışa-danışa qalacaq. Və çıxışımın sonunda mən bircə cümlə demək istəyirəm ki, Bakı və Kəndlər Birliyi bugün hamı ilə bir yerdədir və bütün mübarizələrin ön sıralarında getməyə hazırdır. Təşəkkür edirik. Əlhür Elçi bəy Azərbaycanın milli istiqlala qovuşmasında bir neçə qüvvənin adını çəkirdi. Azərbaycan xanımlarının
Azərbaycan gənclərinin və Bakı kəndlərinin, Bakı kəndlərinə Bakılılar eşq olsun. Sərdar Bəyim. Hörmətli bəylər, hörmətli xanımlar. Bugün bizim məruz qaldığımız böhranın iki səbəbi var. Birinci, qlobal iqtisadi böhran, hansı ki, bütün dünya ölkələrinin iqtisadi vəziyyətinə təsir edibdir. Avropada istehsalın səviyyəsi aşağı düşübdür, həyat səviyyəsi aşağı düşübdür, dünyanın əksər ölkələrində işsizliyi var və s. və s. Amma bugün Azərbaycandakı böhranın 90%-nin səbəbi Azərbaycandakı idarə etməklə bağlıdır. Yəni, faktiki olaraq, qlobal iqtisadi böhran əgər başqa xalqların həyat səviyyəsində 2-3% pisləşmə gətiribsə, Azərbaycanda bugün bizim həyat səviyyəmiz 100 dəfələrlə artır. Azərbaycan iqtidarının davranışları xalq əleyhinə yönəlibdir. Baxın, bizimlə eyni dərəcədə neftdən asılı olan ölkələrdən birinin nümunəsini sizə deyim, Qazaxıstan. Qazaxıstanda bu böhran başlamamışa 3 ay qabaq, Nursultan Nazarbayev bütün başlara göstəriş verdi ki, Qazaq xalqının depozitlərini dollar hesabına çözülsünlər, çünki neftin qiymətinin aşağı düşməsi gözlənilir. Ondan sonra xalqa müraciət elədi ki, evlərinizdəki pullarınızı dollarda saxlayın. Bugün eyni qaydada ən deməli çox dəyərini itirmiş pullardan biri Azərbaycan manatıdır, biri də Qazaxıstan puludur. Qazaxlar bizim qədər iqtisadi böhrandan əhali ziyan çəkmir. Çünki dövlət başçısı vaxtında göstəriş verib ki, xalqın müdafiəsi ilə bağlı zəruri addımlar atılsın. İkincisi, Nursultan Nazarbayev bilirsiniz, bizimki müxalifəti yoxdur. Özü parlamenti buraxıbdır. Və çox güman ki, bunun arxasında da hökuməti buraxıb yeni bir hökumət yaradılacaqdır. Bu məsələni sizə niyə demək istəyirəm? Böhrana yaradan bir iqtidar xalqı böhrandan çıxarda bilməz. Bu böhran sizin düşündüyünüz kimi yoxsulluq, kasıbçılıqla bağlı bir böhran deyil. Bu böhran Azərbaycanın ərazi bütövlüyünün itirilməsi, Azərbaycan dövlətinin mövcudluğu və Azərbaycan xalqının bütünlüyünü təhlükəyə salan bir prosesdir. Baxın, Yunanıstanda böhran oldu, almanlar məcbur elədirək ki, Yunanlar adalarını satsınlar. Yəni, ərazi suverenlikdən kimi eləsinlər. Eyni ilə digər böhrana düşən ölkələrdə də, məsələn, Suriyada böhrana düşübdür, bilirsiniz, Suriyada vətəndaş müharibəsi gedir. Yəni, bu böhran hələ təzə başlayır. Böhran bir neçə il davam edəcəkdir və bu böhranın ağırlığını Azərbaycan qaldıra bilməyəcək. Çünki birincisi, burada da hamımız etiraf edirik ki, Azərbaycan müxalifəti özü də elə böhrandadır. Ümumiyyətlə, Azərbaycanda demokratik şuur, demokratik düşüncə özü də böhrandadır. Yəni, Azərbaycan farklı, total böhrandadır. Belə bir böhrandan çıxmaq üçün burada duraq biz komissiya yaradaq. Hökumətə deyək ki, yumurtanın qiymətini 5 qəpik qaldı, nə bilim, çörəyin qiymətini 10. Bununla bu vəziyyət düzələn deyil. Azərbaycanda köklü, radikal islahatlar atılmasa, Azərbaycan məhv olacaq. Bu islahatlar başlamalıdır. Birincisi, təcili növbədən kənar yeni parlament seçkiləri keçirilməsindən, hansı ki, beynəlxalq ictimaiyyət və ölkə ictimaiyyəti onun nəticələrini qəbul eləməlidir. Amerika deməli ki, bəli, bu parlament demokratik parlamentdir, xalqın iradəsini ifadə edir. Və yaxud da biz ən azı müxalifət uduzsaq da deməli ki, bəli, çiğ kimi bu oyunda uduzmuşuq. İkincisi, Azərbaycanda mütləq koalisyon hökumət yaradılmalıdır. Bir çoxları belə düşünür ki, hakimiyyətin bütünlükdə getməsi bəlkə də düzgün yoldur, bu yanlış yoldur. Çünki hakimiyyətin total şəkildə dəyişdirməsi özü adi qaydada bir böhran yaradır cəmiyyətdə. O böhranın da altından indiki böhranla müqayisədə biz ağırlaşacaq və çıxa bilməliyik. Ona görə də mütləq iqtidarın müəyyən bir hissəsi ilə müxalifətin müəyyən bir hissəsinin koalisiyası mütləq yaradılmalıdır. Bu həm də bugün dünyada demokratikləşmə proyektinə uyğundur. Çünki bugün dünyada fazlalı demokratiya deyilən bir proses həyata keçirilir. Bu da məqsəd inqilablardan keçmədən tədricən ölkələrin demokratikləşməsindən ibarətdir. Üçüncü isə təbii ki, Azərbaycanı böhrana gətirən idarəçilik sisteminin dəyişdirilməsidir. Qanunvericilik sisteminin dəyişdirilməsi və idarə etmə prinsiplərinin dəyişdirilməsidir. Bu iqtidarın bir dənə prinsipi var. İlham Əliyevə şəxsi sədaqət prinsipi. Ona görə özləri də etiraf edirlər ki, filan kəs ona görə həbs olunur ki, prezidentə sədaqətsizlik nümayiş etdirib, xəyanət edib və ya da filan kəs ona görə yaxşı kadrdır ki, o olduqca prezidentə sədaqətlidir. Amma bir şey unutmaq olmaz ki, prezidentə sədaqətli olan
dövlətə xəyanətkar ola bilər, cəmiyyətə, xalqa xəyanətkar ola. Bu gün də biz bundan üz üzəyik. Bir ölkənin dövlət təhlükəsizliyi komitəsini xəyanətdə ittiham edirlər. Baxın, bizim dövlətimizin, xalqımızın təhlükəsizliyinə təminat verən bir adam özü xaindir. Bunların özü etiraf elədiyinə görə. Gör, indi başqa dövlət vəzifələrində işləyən insanlar nə işlərlə məşğuldur. Yəni, qısa konkret onu demək istəyirəm ki, bir şey bilmək lazımdır ki, bu böhranın yaranmasının başlıca səbəbi bu iqtidardır. Bu iqtidar dəyişilməyənə qədər, Azərbaycanda yeni parlament seçkiləri keçirilməyənə qədər sözün həqiqi mənasında biz bu böhrandan çıxa bilməyəcəyik. Niyə? Çünki bu böhrandan biz öz gücümüzdən çıxa bilməliyik. Avropanın, Amerikanın dəstəyi olmadan böhrandan çıxmaq mümkün deyil. Obama 2-3 həftə bundan qabaq bəyanatında demişdi ki, böhrana düşən dövlətlərə kömək eləmək lazım deyil. Bu niyə? Biz baxırıq ki, böhrana düşən dövlətlərin siyasında bir dənə də olsun demokratik dövlət yoxdur. Onlar Yunanistana kömək edirlər. Porsche böhrana düşdü, Porsche-yə kömək edirlər. İspaniya böhrana düşdü, tətili kömək elədilər. Amma bugünkü böhrana düşən ölkələr hamısı antidemokratik ölkələrdir. Dünyaya meydan oxuyan, Amerika kongreslərini Azərbaycana buraxmaq istəməyən iddiasında olan insanlar, Obamanın Azərbaycana gəlişini qadağan eləmək istəyən, nə bu Amerikada seçki saxtakarlığına qarşı mübarizə aparan insanlardır. Bu şuurlu insanlara Amerika kömək eləməyəcək. Amerika Azərbaycanın indiki hakimiyyətə kömək eləyəcək, o demək ki, o diktatura burada dəstək verir. Və Amerika bu dəstəyi verməyəcək. Bunun üçün Azərbaycanda beynəlxalq dəstəyi almağımız üçün yerli şərait yaradılmalıdır. Burada emosional şuarlara, nə bilim, qan tökək, bu nedir, belə şeylərə ehtiyac yoxdur. Aydın, elmi şəkildə başa salmalıyıq ki, böhrandan çıxmağın iki dənə nümunəsi ola bilər. Ya empirik, baxın görün başqa dövlətlər necə böhrandan çıxır, ya da nəzəri. Nəzəri olaraq da bu vəziyyətdə, bu iqtidar Azərbaycanı böhrandan çıxara bilməyəcək. Baxın, dövlət başçısı deyir ki, biz torpaqlardan istifadə edə bilmədiyimizə görə, onsuz da torpaqları xaricilərə satmaq lazım. Artıq hakimiyyətin bizim üçün böhrandan çıxmaq modelinin ucları görsənir. Bu nədir? Strateji əhəmiyyətli olan məsələlərin özəlləşdirilməsi. Bu çox təhlükəlidir. Dünyanın bütün ölkələrində milliləşdirmə aparılan sahələrdə Azərbaycan iqtisadiyyatı özəlləşdirilsin. Bu nədir? Ölkənin enerji təchizatıdır. Nə bilim, su ilə təchizatdır. Həyatın ən vacib məsələlərindir. Həm də biz bilirik ki, bu özəlləşmədə kim iştirak edir? Yenə də özlər. Necə ki, o bizi sahələrdə, əvvəlki özəlləşdirmədə Azərbaycanda minlərlə zavod, fabriki özəlləşdirib məhv elədilər. Bu gündə o strateji obyektləri özəlləşdirib, neft daşlarını özəlləşdirib, neft quruqlarını özəlləşdirib, yenə də eyni qaydada məhv eləmək istəyirlər. Bu gün Azərbaycanda milliləşdirilmə aparılmalı, əksinə özəlləşdirmə yox. Çünki indiki özəlləşdirmə təcrübəsi bizim böhranın səbəblərindən biridir. Biz bunun qəti əleyhinə çıxmalıyıq. Strateji əhəmiyyətli obyektlərin, dəmir yolunun, nə bilim, quru yollarının, enerjinin özəlləşməsinin qəti əleyhinə çıxmalıyıq. Çünki bu sahələr yenə də bu cinayətkar insanların əlinə düşəcəyi təqdirdə Azərbaycan dövləti demək olar ki, çökəcək. İkinci bunun məqsədi nədir? Özəlləşdir bu şeydən eləmək üçün. Azərbaycan ərazilərini, Azərbaycan torpağı, məsələn Bakının mərkəzi Kubikanı ərəblərə verilir 90 illiyə. Özləri gedib Yugoslaviyada ada alıblar. Bir adamı 90 illiyə. Bakının mərkəzini ərəblərə 90 illiyə şeyə verib, arenaya veriblər. Baxın, görün, nə dərəcədə Azərbaycanın satmaq prosesi başlayıbdır. Sabah da müəyyən ərazilərimizin bir hissəsində könüllü şəkildə güya ölkəni bu böhrandan çıxarmaq üçün hansısa bir dövlətə sata bilərlər. Yəni, bu qədər təhlükəlidir vəzi. Azərbaycanın parçalanma təhlükəsi var. Bu böhrandan çıxmaq üçün də emosiyaları yol vermədən, əlavə iqtidarın əlinə bəhanə verib, daxildə ixtişaş-mixtişaş adı altında hansısa bir proseslərin başlatmasına imkan vermədən, çox ağıllı şəkildə, beynəlxalq ictimaiyyətlə eyni bir nöqtəyə vurmaq şərti ilə bu böhrandan çıxa bilərik. Ona görə də burada bir qədər daha soyuqqanlı çıxış eləmək, daha ağıllı uzağa gedən və bir də dünya təcrübəsindən istifadə eləməliyik. O indi bizim özümüzün əvvəlki illərdə vardı, istefa qışqırırdıq, nə bilim, azadlıq qışqırırdıq, əlçibə qışqırırdıq. Bu dövr keçirdi, bu dövr bizim üzə gəldiyimiz dövr. Bu Qarabağ müharibələri qədər ciddi bir məsələdir. Necə ki, orduda emosiya yol vermək olmaz, döyüşdə belə deyək, emosiya yol vermək. Eləcə də bugünkü böhrandan çıxmaq üçün emosiyalara yol vermədən çox ciddi vəziyyət bir və iki məsələni, yeni parlament seçkiləri, koalisyon, hökumət və ölkədə qanunverici sistemin konstitusiyada daxil olunan dəyişdirilməsi məsələsidir. Yoxsa pul gətirin,
nə bilim yumurtanın qiymətini salın aşağı. Bundan hamısı boş şeylərdir. Bunlar əksinə böhran uzanmasına səbəb olacaq, vaxtın itirilməsinə səbəb olacaq. Mən obraz olaraq deyim ki, qəlbinlə su daşımağa oxşayacaq. Sən nə qədər kredit alsan, nə qədər ölkə investisiya cəlb edəsən, ölkədəki o dağıdıcı korrupsiyonel rejim onu həmin gün tutacaqdır. Baxın, bəlkə də xəbəriniz yoxdur. Bu qədər ağır bir vəziyyətdə belə bunlar öz korrupsiyalarından əl çəkmirlər. Üç dəfə gecə yarısı Azərbaycan manatını əvvəlki kursa yendiriblər, 2 saatlığa elektron mübadilə ilə, sonra da qaldırırlar yerinə. Səhər deməli dolları, 100 dolları, 150 manata satırlar, axşam gedirlər 105 manata həmin dolları alırlar, həmin qazandıqları bunu. Bir gecədə milyardlarla pulu mənimsəyirlər. Biz bu barədə Respublika Prokurorluğuna müraciət edəmişik ki, bu Azərbaycan manatının əgər bu üzən məzənnədirsə, neftin qiymətində dəyişir, gecə yarı nəyə görə qiyməti yendirilir pulun təzədən əvvəlki kursuna, 1 manat 5 qəpəyə. Hər hali Respublika Prokuroru bununla bağlı heç bir tədqiqat aparmır. Yəni, bu vəziyyətdə belə bu iqtidar dağıdır. Ona görə bu iqtidara ümid olaq ki, təklif verək ki, sən bunu eləməsən, mən baxıram, bəzi partiyalar iqtidara təklif verir. İqtidardan da belə şüarlar var ki, siz təkliflərimizi verin, biz ölkəni bu vəziyyətdən çıxaraq. Bu böhranın səbəbi bu beyinlərdir. Bu Azərbaycanı idarə edən bu beyindir. Bu beyin dəyişməyənə qədər böhrandan bir çıxa bilməli. Hansı təklifi verirsiniz, verin, bunlar onu icra edə bilməzlər. Ona görə də mən belə hesab edirəm ki, biz bu iclasın yekunu olaraq bir böhranla bağlı bir nəsə təşkilat mı deyək, bir qurum mu deyək, assosiativ bir nəsə deyək, yaratmalıyıq. Çünki böhran mütəmadi olaraq dərinləşməyə doğru gedəcəkdir. Və çox net bir neçə böhrandan çıxmaqla bağlı tədbirləri hazırlamalıyıq. Birinci növbədə ölkə başçısı ilə görüşüb biz bir fikirlərimizi bu zalda sizə yox. Birbaşa onun üzünə deməliyik. Yəni, burada elədiyimiz tənqidi fikirlər ki var, onları biz dövlət başçısının özünə deməliyik. Çünki dövlət başçısı müşahidə keçirir, ətrafındakılar hamısı hər şey yaxşıdır, siz yeganə bir adamsınız ki, bizi bir böhrandan çıxarda bilərsiniz, hər şey sizə məlumdur və s. və s. Bununla da vaxt uzadırlar. Biz gələk burada deyə biləcəyimiz sözlər, əgər doğrudursa o sözlər, doğrudan da xalqın və dövlətin marağına uyğundursa, biz bunu dövlət başçısının üzünə deməyi bacarmalıyıq və buna cəhd edəməliyik. Ona görə də bu təfirin adından mən elə hesab edirəm ki, bizim birinci ideyamız bundan ibarət olmalıdır ki, mütləq dövlət başçısı ilə müxalifətin görüşü təşkil olunsun, orada böhran və böhrandan çıxış yolları müzakirə olunsun və biz burada elədiyimiz təklifləri şəxsən İlham Əliyevin özünə təqdim edək. Yeni parlament seçkiləri, koalisyon hökumət və Azərbaycanda qanunverici sistemi dəyişdirilməz. Sağ olun, diqqətiniz sağ olun. Demək ki, Sərdar bəyin təkliflərini mən demək olar ki, 100% dəstəkləyirəm. Rüqum bəy, Demokratiya və Riva Hərəkatının sədrinin birinci müavini bizim və hamımızın tanıdığı Rüqum bəy sözü verir. Buyurun. Hörmətli xanımlar və bəylər, sizi görməyimə şadam. Doğrusu, hamının bildiyi şeyləri danışmaqdan və eşitməkdən yorulmuşam. Hamımızın bildiyi şeyləri təkrar edəməyə ehtiyac duymuram. Mən bilmirəm, təşəbbüskarlar bu toplantının sonraki davamını necə görürlər, təşkilatı baxımından neyinləyəcəklər. Amma mən sadəcə bir təklifimi demək istəyirəm. Müxtəlif siyasi qüvvələr, ictimai təşkilatlar, ayrı-ayrı iqtisadçılar hakimiyyətə anti-böhran proqramları təklif edirlər. Hərçənd ki, hakimiyyətin buna hər hansı bir reaksiyasını biz görmürük. Hakimiyyət özünü hər şeyi ən yaxşısını bilən kimi aparmaqdadır. Amma istənilən bir halda idarə etmənin məsuliyyəti hakimiyyətin üzərindədir. Mən təklif edirəm ki, gəlin biz də bunlardan tələb edək ki, ortaya qoyun görək, sizin hansı proqramınız var? Belə məlum olur ki, ümumiyyətlə hakimiyyətin heç bir proqramı yoxdur. Bunlar xaotik hərəkətlər edirlər. Hamımızın gözü qarşısında. 2 ay bundan əvvəl qərar verirlər, gömrükdən bir şəxs 10.000 manat dollar dəyərində məhsul gətirə bilər, 2 aydan sonra ləğv edirlər. Qərar verirlər spirtli içkiləri, nə bilim,
karton satışı bir hafta sonra ləğv edilir. Beynəlxalq bank qərar verir ki, banklar özləri hesablaya bilərlər, dolları neçədən satacaqlar. Cəmi 3 gün sonra yenidən qərar verirlər ki, yox, 4% aşa bilməz. Bu, onun göstəricisidir ki, Azərbaycan hakimiyyətinin heç bir proqramı yoxdur. Bunlar xaotik hərəkətlər, addımlar atırlar və biz də bunlardan tələb eləməliyik ki, ortaya qoyun görək, hansı addımlar atmaq niyyətindəsiniz. Biz də ona öz fikrimizi, münasibətimizi bildirək. Görək, sizin atacağınız bu addımlar bizi əlavə problemlərlə yükləməyəcək ki. Və o adamlar ki, prezident hər şeyi bilir, dahidir, ondan yaxşı bilən yoxdur. Bu sözləri deyən adamlar onun məsuliyyətini daşımalıdır. O məsuliyyəti daşımanın da bir yolu hesab edirəm ki, onların ictimai qına ayətinə çevrilməsidir. Mən ancaq bunu təklif edirəm, Sərdar bəyin təklifləri içərisində yeni parlament seçkisinin keçirilməsi barədə təklifi də dəstəkləyirəm. Çünki hakimiyyət hesabat verəcəyi bir parlamentlə qarşı-qarşıya olmayana qədər bu qədər öz başınalıqları eləyəcəklər. Hamınıza uğurlar diləyirəm. Sağ olun. Şakir bəy, öyrək, Dural bəy, siz danışmazsınız. Şakir bəydən sorusunuz. Bu bizim cavanlar, gənclər, təbii ki, ədəbə görə ayaqda durub, arxada durublar. Mənə gəlir gənclərin önə keçməsinin zamanı gəlib çatıb. Dəyərli yoldaşlar, bizim hakimiyyətə verəcəyimiz bütün təkliflərin ən ağıllı təklifləri belə bu iqtidar qəbul eləmək iqtidarında deyil. Və hakimiyyət heç də bizim dediyimiz kimi ölkədə böhran olduğunu qəbul eləmir. Biz burada nə qədər həyacanlı dövlətçiliyimiz üçün məsuliyyət daşıyan hər bir vətəndaş təbii ki, bu günlərdə çox həyacanlıdır ki, bizim müstəqilliyimiz təhlükə qarşısındadır. Hakimiyyət iflis haldadır. İflis olduğunu dərk etmirsə, bu təhlükənin daha dəhşətli olduğuna bir sorundur. Bizim verəcəyimiz bütün ən gözəl təklifləri belə, nəinki onları qəbul etmək, hətta bizi eşitmək belə istəmirlər. Biz 20 ildən çox bir dövrdə bu iqtidar üçün minlərlə təkliflər verirlər partiyalar. Bugün də veririk. Bu təklifləri kim yerinə yetirəcək? Kim parlamenti buraxacaq? Hətta adi bir naziri çıxarmaq iqtidarında deyil prezident. Baş nazir artıq özünü idarə edə bilmir. Amma onu kənarlaşdıra bilmir. Burada çox təhlükəli məsələlər var. Və hətta bizim bilmədiyimiz, məsələn şəxsən mənim də bilmədiyim ola bilər, çox gizli təhlükələr var. Hər bir vətəndaşın da marağındadır ki, görəsən, prezident administrasiyasının başçısını prezident işdən çıxarda bilir. Baş nazir, dövləti yox, ümumiyyətlə, deyək dediyim ki, özünü idarə edəmir, onu işdən çıxarda bilir. Digər başqa nazirləri də. Bu təhlükələr bizə çox məsuliyyətli olmağa sövq edir. Azərbaycan dövlətçiliyi təhlükə qarşısındadır. Biz illərdə bunu deyirik. Ölkədə iqtisadi böhran yoxdur. Ölkədə siyasi böhran var, hakimiyyət böhranı var. Bu hakimiyyət getməlidir. Bunun getməyini veriləcək hər hansı bir təklif bu hökumət tərəfindən yerinə yetirilməyəcək. Bunlar illərlə bizi çürütdüyü kimi, bu xalqı məhv elədiyi kimi davam edəcək. Partiya institutları var. Partiya institutları 93-cü ildən Milli Demokratik Hökumətin dövründə yaranmağa başladı. Qəsdən bu institutları məhv elədilər. Dizin-dizin süründürdülər. 55-ə yaxın, 30-a yaxın, 25-ə yaxın fəal partiya var. Partiya sədrləri artıq 60 yaşa çatırlar. 25-30 il ən müsbət enerjili dövrlərini onlar bu zallarda soyuq divarlar arasında hakimiyyətə təklif verə-verə gəldi, çıxdı bugünə qədər. Artıq bizim də enerjimiz tükənməkdədir. Yaşlanmışıq. Gənclər də çox bu hakimiyyətin təqib və təziflərinə qarşı çox az yetişir. Və bugün bizi əvəz eləmək iqtidarında deyil. Mən o vaxt xoşbəxt olardım ki,
burada 30, 35, 40 yaşında enerjili siyasetçiler olardı ve biz oturup onların müsbət enerjisinden müəyyən qədər hakimiyyətin, dövlətin dəyişilməsi üçün istifadə edirəm. Mənim bu ictimai siyasi vəziyyəti təhlil edəmək fikrim yoxdur, çünki adi insanlar da baxır, görürlər ki, ölkədə nələr başlayır. Mənə belə gəlir ki, hətta bu zəif partiya institutları olduğu bir məqamda belə, biz cəmiyyətə, ictimaiyyət içərisində dövləti idarə edə biləcək mükəmməl bir komanda ortaya çıxarmaq üçün bir təşkilat deyək, bir qurum deyək, nəsə bir yaratmalıyıq. Biz ictimaiyyətə deməliyik ki, bu hakimiyyət Azərbaycan xalqının ən savadsız, qabiliyyətsiz insanlarından ibarətdir. Ən qabiliyyətli insanlar bu komandadır. O komandanı yaratmaq üçün hələlik legitim olan bu Azərbaycanda və keçən dəfədə KPCV-də olanda çıxır. Azərbaycanda iki legitim orqan var. Şübhə doğursa da hər halda prezidentin üstünü qəbul eləməliyik. Saxta keçirilsə də, bir də partiya institutlarıdır. Legitim dövlət tərəfindən qəbul edilmiş və təsdiq edilmiş möhürü olan partiya institutlarıdır və partiya sədrləri birbaşa bu dövlətin müstəqilliyin məsuliyyətini çəkən vətəndaşlardır. Yəni biz özümüzü kənara çəkənmərik. Vaxtında nizamnamamızdə yazılıb ki, Azərbaycan dövlətinin müstəqilliyini, demokratikliyini qoruyan bir təşkilat, o təşkilatın da sədrləri var. Mənə belə gəlir ki, rəsmi bir övrət qeydiyyatından keçmiş partiyalar, hələ bu yığıncaqdan heç getməsə belə Sərdar bəyin kabinetində, otağında bunu müzakirə eləmək olar. Və digər başqa qoşulmaq istəyər, kim gözünü kənara çəkir, çəksin. Kimsə fikirləşir ki, o tək başına Azərbaycanı xilas edəcək, mümkün deyil. Hətta burada bütün partiyalar yığılsa belə mümkün olmayacaq. Əlavə bizə ziyalılar, ictimaiyyət nümayəndələri lazım olacaq. Partiya institutları bir yerə yığılmalıdır, ictimaiyyətə dövləti idarə edə biləcək mükəmməl komanda çıxartmalıdır və hakimiyyətə deməlidir ki, sənin hər an getməyindən dövlət və hakimiyyət ölkə zərər çəkməyəcək, çünki belə bir komanda var, belə bir dövləti idarə edə biləcək etibat hökuməti var. Sağ olun, diqqət edəcək. Mənim elə ki, belə bir gəncəyimiz də var və onların nümayəndələrindən biri Qural bəyə çözdürüm. Mən çalışırdım, 3 dəqiqəyə sıxışdırım, çünki işim yormaq fikrim yoxdur. Yəni, bugün vəziyyətin necə olduğunu hamımız gözəl bilirik. Yəni, iqtisadiyyat, kasıbçılıq, vəziyyət nə yerlədir bilinir. Yəni, bugünkü tədbir, mən səhv eləmirəmsə, bu iqtisadi böhrəndən sonra müxalifətin, yəni özünə müxalifət deyən, bu hakimiyyətin yanında durmayan, onun müttəfiq olmayan qüvvələrin ən böyük tədbiridir. Yəni, o gündən bugünə sinələrinə döyən heç kimsə çıxıb tədbir eləmək və yaxud da mövqə qoymaq məsuliyyətində bulunmuyor. Bu çox gözəl təşəbbüsdür və hər birinizə təşəkkür edirəm bura gəldiyiniz üçün və əslində bu iclasın aparılması məsələsində Pənah bəy hələ də oturmur ki, bilmən elə bilərlər onun tədbiridir. Yəni, bunun özü də göstərir ki, bu əslində xalqın tədbiri kimi təqdim olunmalıdır və burada xalqın böhran masası yaranmalıdır. Hansısa təşkilatın, hansısa qurumun, hansısa kimlərinsə yox. Yəni, 92-93-cü illərdə bir-birindən küsürlər, hələ də bir yerə gələ bilmirlər. Hələ də küsürlər. Yəni, xalqın bundan ağır günü olmayacaq. Bundan ağır gündə də bir araya gələ bilmirlərsə, artıq bunların özü də getməlidir. Necə ki, parlament getməlidir və yerinə yeni parlament, demokratik parlament seçilməlidir. Bugün hansısa cılız ambisiyalarına görə burada gəlib xalqla yanaşı oturmayanlar, xalqın sözünü eşitməyən insanlar da deməlidir ki, qardaş, biz siyasi alverçiyik, bizim alverimiz burada deyil, biz gedib özümüzə günahlayaq. Onun üçün mən təklif edirəm ki, bu tədbirlər davamlı olsun. Yəni, burada hər bir şəxs, yəni istər sıralı olsun, istər təşkilat rəhbəri, partiya rəhbəri fərq etmir, iştirak eləsin. Bu tədbirlərimiz davamlı olsun və konkret tələblər qoyaq, yəni büyük tələblərdən biri, ən çox səslənənlərdən biri oldu, mən də onu dəstəkləyirəm ki, parlament təcili buraxılmalıdır. İlham Əliyev və onun hökuməti təcili xalqla, xalqı təmsil edəcək, bax belə yığıncaqlarla bir masa arxasına oturmalıdır. Çünki bu pərakəndə şəkildə olanda bəzilərinə deyəcəklər,
dini ekstremist naqaran gündə salacaqlar. Bəzilərinə deyəcək siyasi satqın Avropa agenti, nəbim Amerika agenti, bəzilərinin İran agenti, amma hamı bir arada olanda bizə nə deyəcəklər? Odur ki, bir araya gəlib artıq işlər görmək zamanıdır. Bu tədbirdən sonra da yəqin ki, bu tədbirlərin davamlılığı barədə bir öz aramızda qərar verərik və inşallah tək belə zallarda yox. Lap hakimiyyətin özünün qəbul elədiyi o azad toplaşma haqqında bir qanunu var. Lap onun tələblərinə uyğun olaraq da qədər qayda qanununda biz miting yeri ver, biz gələk tələblərimizi səndən istəyək. Yəni, artıq hakimiyyətlə tərəf müqabili olmalıdır. Xaotik şəkildə Qubada tutalım, məsəl üçün, digər regionlarda filan da əyağa qalxırlar. Amma onları necə yatırdırlar? Siyəzəndə 55 adam tutulub. Bugün Siyəzəndə tutulanların neçəsinin adını bilirik biz. Çünki bir mərkəz yoxdur. Biz özümüz də pərakəndəyik hakimiyyətdəki kimi. Odur ki, mən çox vaxt uzatmıram və burada hər kəs çıxıb sözünü deyə bilər, təkliflərini verə bilər. Hər kəsi alqışlayıram və ümid edirəm ki, bu toplantı davamlı və xeyirli olsun. Və məqsəd o deyil ki, bu toplantıları keçirdək hansısa kimlərsə vəzifəyə gəlsin və yaxud da kimlərsə vəzifədən geçsin. İqtisadi böhrən qutarsın, normal yaşayış təmin olunsun, normal dolanışıq təmin olunsun. Və buna görə də hər kəs öz üzərinə düşən məsuliyyəti hiss eləməlidir. Təşəkkür edirəm, Allah razı olsun. Minnətdarım. Şələmək. Partiya sədrləri, Əlbəy buyurun. Mən burada partiya sədrləri öndədir və söz istəyirlər, danışmaq istəyirlər. Həqiqətən də kim, Asbəy, danışmaq istəyirsəz, məmnuniyyətlə söz verirlər. Və digər bizim başqa bəri. Bugün bura əziyyət çəkib gələn tüm dostlarımıza, bacı qardaşlarımıza təşəkkür edirəm. Həqiqətən də bugün xalqın bir araya gəlmə vaxtıdır. Bu tədbir bizim cəmiyyətə ünvanlayacağımız mesajları müəyyənləşdirən tədbir olmalıdır. Mənim fikrimcə və təşkilatı baxımdan hansı işləri görməliyik bu zaldan çıxacaq hər hansı bir qurum və yaxud da ki, bir masa cəmiyyətə təqdim etməlidir. Və bu günləri müxtəlif təkliflər verildi. Təkliflərin hamısı demək olar ki, yerində verilən təkliflərdir. Amma burada bir maraqlı bir məqam odur ki, bu hakimiyyət bizi eşitmək istəmir. Qarşısında güc görmür və heç bir qüvvə ilə hesablaşmaq istəmir. Ona görə biz bunlara nə qədər ağıllı təklif versək, nə qədər bunlara vəziyyətdən çıxış yolunu göstərsək, bunlar bizi ilə hesablaşmayacaqlar. Əslində, Azərbaycan manatı ilə yanaşı bu hakimiyyət özü devalvasiya olunur. Bu hakimiyyət öz yerində deyil. Yuxarıdan aşağıya qədər dedikləri işlərdə, verdikləri bəyanatlarda, atdıqları addımlar da göstərir ki, bunlar özlərini itiriblər. Diqqət yetirin. Bir ay əvvəl deyildi burada, 10 min dollarla bağlı qərar verilir, bir aydan sonra dəyişilir. Spirtli içkilərin və tütün məhsullarının satılmasında yeni qayda tətbiq edirlər, sonra dəyişirlər. Dünən hesabatın bağlanması haqqında qərar verilər, prezident oradan deyir ki, bərpa olsun. Bu açıq göstərir ki, hökumət özü içərdən çürüməyə başlayıb. Amma bunun müqabilində biz nə edirik? Biz xanalarımıza çəkilib, partiyalarımıza çəkilib, öz gələcək maraqlarımızın təmin olunması ilə bağlı bir poz veririk. Kimsə deyir ki, mən bunlarla oturmaq istəyirəm, kim oturmaq istəyir, gəlsin yanımda otursun. Kimsə çəkilib, dirağa başqa planlarını fikirləşir, başqa addımlar atmaq istəyir. Ancaq bu günləri bu xalqa düz yol göstərməli olan adamlar, bu günləri bu zallara yığışmalıdırlar, xalqın qabağına düşməlidirlər və iddiasında olduğu vəzifələri icra eləmək üçün ilk növbədə bu xalqa lazım olanı etməlidirlər. Bu xalqa lazım olanı etmək üçün ilk növbədə bu xalqı təşkilatlandırmağı bacarmaq lazımdır. Bizim qarşımızda duran vəzifələrdən birincisi məhz bu hökumətin qabağına güc çıxartmaqdır. Nə qədər ki, bunlar qarşılarında güc görürlər, heç vaxt bunlar heç kəsdən hesablaşmayacaqlar. Ona görə də müxalifətin birinci dərəcəli vəsvəsi gücü formalaşdırmaqdır. Deyirlər, biz effektiv hökumətik. Bir misal deyəcəm sizə. 10 milyon əhalisi olan İsveçrənin dövlət büdcəsi 250 milyard dollardır. Nə nefti var, nə qazı var. Bunlar deyirlər, biz effektiv hökumət qurmuşuq. Bizim 36 milyard dollar ehtiyatının qarşılığında İsveçrənin 1 trilyona yaxın ehtiyatı var, 950 milyard dollardır. Bunlar deyirlər, yaşlandır, yaşlı. Başnazirlə biz yaxşı işləyirik. Bu illəri dövlət büdcəsi dollar etibarilətdə 2.5 dəfə azalıb. Belə hökumət qala bilər yerində yoxsa yox.
Təbii ki, yox. Amma İlham Əliyev bunları müdafiə edir. Oturduğu qayığı laxlatmaq istəmir. Bizim vəzifəmiz ona inandırmaq, ona başa salmaq, ona göstərmək idi ki, xalq bu hökumətin rəhbərliyi altında yaşamaq istəmir. Bunun üçün burada olan partiyalar, ictimai siyasi təşkilatlar, gənclər təşkilatları, ictimai fəallar hamısı bir araya gəlməyi bacarmalıdır. Bunun alternativi yoxdur. Bugünləri həqiqətən də Sərdar bəy düz deyir, Azərbaycan dövlətçiliyinin taleyi masanın üzərindədir. Davosda deyir ki, Azərbaycan müəssisələrini Rusiya alsa biz etiraz etməliyik. Mən vətəndaş kimi etiraz edirəm. Azərbaycanın Rusiyanın iqtisadi baxımdan, siyasi baxımdan, hüquqi baxımdan tabiçiliyinə keçməsinin yolu açılır. Parlamentə yerləşdirmişlər Rusiyan adamları, indi müəssisələr olaraq satmaq istəyirlər. Olmaz buna yol vermək və Azərbaycan Avropa yolu ilə, mədəni dünyanın yolu ilə, NATO-nun əməkdaşlıqdan keçərək inkişaf etməlidir. Biz bunu cəmiyyətə yansıtmaq üçün, cəmiyyətin gündəliyinə gətirmək üçün ayaqda olmalıyıq, fəaliyyət göstərməliyik. Bu da alternativimiz yoxdur. Ona görə də sizin hər birinizdən, burada oturan partiyalardan umuksuzları kənara qoyub, bu illər ərzində baş verənləri unudub, yeni yola çıxmaq lazımdır. Bu günləri Azərbaycan dövlətçiliyi təhlükələdir. Mən emosiyaya qapılıb, hakimiyyət tamamilə geçsin, hakimiyyəti dəyişik filan kimi bəyanatların tərəfdarı deyiləm. Real vəziyyətə baxmaq lazımdır. Həqiqətən də bugün Azərbaycan müxalifətinin vəzifəsi mümkün olanı etməkdir. Mümkün olanı dedim, birinci təşkilatlanmaqdır və bu təşkilatı gücün nəticəsində hakimiyyəti yerinə otuzdurmaqdır. Öz təbii ölçülərini qaytarmaqdır. Mümkün olsa koalisyon hökumət qurmaqdır və ölkənin böhrandan çıxması üçün oğruları cəzalandırmaqdır. Bura gəlməmişdən qabaq adı yazılan bir məmurun mədaləsini oxudum. Qiymət Mehdiyev adlı sokar əməkdaşı 20 milyonluq əmlak alır. Tələb edəmək lazım ki, o adamı bassınlar içəri. Bu cür oğrulara, bu cür cinayətkarlara cəza olmayan qədər Azərbaycanda ədalətdən danışmağın yeri olmayacaq. Bütün bunların həyata keçməsinin yolu bizim qeyrətli insanlarımızın, müxalifətçilərin, bu sistemə etiraz edənlərin bir yerdə olması lazımdır. Məşhur bir filmimizdə deyildiyi kimi, nə qədər ki Azərbaycan kişisinin prototipi olan Kərbalayı Afrancan Aşırı filmində deyir ki, nə qədər kəndimdə oturmuşdum, aşağıdaydım, səsimi çıxartmırdı, beş keçməyənlə hesablaşmırdı. İndi qalxmışam, haqqımı tələb edirəm, şuuru hökuməti mənim üstümə adam göndərib. Nə qədər ki biz ayağa qalxmamışıq, bu şuuru hökuməti dalıbları ki var, ağ evdə oturublar, onlar bizi ilə hesablaşmayacaqlar. Onların topu varsa, həmin filmdən başqa bir ifadə edəcəm, onların topu varsa, qəyrəsi varsa, bizim qeyrətimiz və namusumuz var. Bu torpağa və vətənə sevgimiz var, bu dövlətə etibarımız var. Ona görə də bu günləri sakit durmaq, gizlənmək və kanallara çəkilmək vaxtıdır. Bir araya gəlməli, hərəkətləşməli və qüvvətimizi bu hökumətə göstərməli. Bu işdən uğrarız, edirəm onu. Mən də rəqbatlı deyil, son iki ayda, Milli Məclisin rəhbərliyində olan şəxslərdən birinin oğlunun adına sənədlər var. 60 dənə Türkiyədə demək ev və başqa daşınmaz əmlak alınırdı. Öz adlarına bu birinci dediyiniz var, 60 obyekt alınırdı. Təxminən 2 milyondan da çox ödəyir. Və son dövrdə həqiqətən kütləvi şəkildə bir sıra aliqat məmurlar, o bəyat dediyiniz üçün oğullar və quldurlar ölkədən 10 milyonlarla vəsaitləri çıxardıb aparırlar. İlva bəy, hə, meşinlaşdırıb. Əvəz bəy, bizim kütləvi informasiya vasitələrinin burada şanlı nümayəndələri iştirak edirlər və mən hesab edirəm ki, bugün cəbhənin bu indiki totalitar rejimlə oğul quldurlarla mübarizənin önündə həm də mətbuat gedir, kim gedir, onların nümayəndələrinə bir olur. Əvəz bəyə söz verir, həm də uzun müddət hasta olaraq məhbəsliyyatda onu alqışlayırıq. Sağ olun, təşəkkür edirəm və iştirakçıların hamısını salamlayıram. Və Qanaq bəy Azərbaycan mətbuatından elə bəhs elədi ki, bildim mənə elə gəldi ki, bizdə hələ də müstəqil mətbuat qalmaqdadır. Əslində, bizim bütün problemlərimizin kökü də elə oradan başladı. Müstəqil qəzetləri susturdular, televiziyaları susturdular. Amerikanın qurucularından İkinci prezident Jeffersonla deyəsən, soruşurlar ki, dövlət təhlükəsizliyin təhlükədədir, qanunları sərtləşdirmək lazımdır mətbuata qarşı.
Jefferson çox dəqiq Amerikanın qurucu babaları deyirlər onlara, altı böyük prezident. Çox dəqiq deyir ki, mətbuat azadlığından vaz keçmək olmaz. Ölkənin təhlükəsizliyini, ölkənin böyük mühafizə orqanları qoruyacaq. Bax, biz o zaman quruzduq ki, məncə, biz bir-bir müstəqil mətbuatın istehkamlarını, səngərlərini dəyişdik. Televiziyalar söndü, Allah rəhmət eləsin, xəyrinizə qurudu ki, o zaman deyirdi, mətbuat çoxdan ölçüdü. İndi son zamanların hadisələri insana 88-ci illərə xatırladır. Mən bu günlərdə təxminən bir 7-8 toplantı olmuşam. Və o gün də dedim, o toplantıların birindəki çıxışında dedim, mən indi Vurğun bəyin, Əbül Fəzilçi bəyin, elə Tənaq bəyin, Sərdar bəyin, o zaman nə çəkdiyini adam hiss edir. Yəni, hər bir hücrədə biri varlıq yaradırdı, biri kəndimir yaradırdı. Çox təəssüf ki, ölkə məhz o dövrə gəldi. İndi 1988-lərin havasıdır, 80-ci illərin havasıdır. İndi ölkədə formalite olaraq müxalifət var, amma gerçək müxalifət yoxdur. İndi yenə də Azərbaycan xalqı müxalifətin önündədir. Bütün rayonlar ayaqdadır, bütün bazarlar ayaqdadır. Kənddə, küçələrdə ölü yerinə getmək olmur, diri yerinə getmək olmur, qonşuya getmək olmur. Hər kəs soruşur, nə olacaq, necə olacaq, manatın axırı nə olacaq, dolar nə olacaq. Hər kəs ümitsiz, hər kəs inamsız və o zamandan bizi fərqləndirən bir şey vardı o zaman. O zaman bu millətdə möhtəşəm bir inam vardı. O zaman bu millətin möhtəşəm hərəkatları vardı. Bu hərəkatların başında hələ inamını sona qədər xəstəməyən böyük liderlər vardı. İndi Azərbaycanda o da yoxdur. Təhlükə orada başlayır məncə. Baxın, son günlər indi burada deyildi. Mən əslində bu gün elə səhər günümə də o statusla başlamışdım. Bu çox amansız və çox zalim hökumət. Bizim indiki hökumətimiz. Və bizim indiki Azərbaycanımızı kitab oxurmayanlar və mədəniyyətdən xəbəri olmayanlar idarə edir. Dünya tarixinin çox az bir mərhələsində millətlərin başına belə nadan komanda gəldi. Və bu komanda heç bir zaman geri addım atdı. Azərbaycan xalqı nə deyib, bu onun təsir edir. Beynəlxalq təşkilatlar nə deyib, bunlar onun təsir edirlər. Amma son günlər fərman verir, geri oxuyur. Fərmanlar geri oxunur. Son günlər çox ağır cinayətlərlə adamları həbs edir. 3 gündən sonra ev tutarına buraxırlar. Son günlər televiziya kanallarında verilişləri bağlayıb, sabah açırlar və açan adam deyir ki, valla biz əslində çox bir ağır bir hərəkət edirik, biz bunu etməməliyik, amma nə edirik? Və qarşı tərəfdə deyir ki, bunu cənab prezident elədi, İsveçlədən. Deməli, bu əslində xaotik bir hal deyil. Bu hakimiyyətdəki xaotikliyi göstərmir. Bu, biz hamımız Sovet nəsilinin sonuncu nümayəndələriyik. Bu, 1917-ci ilin oktyabrında Rusiyadakı iki hakimiyyətlik vardı ha. Fevralda başladı Kerensk hökuməti. Bax, bu Azərbaycanda iki hakimiyyətliyin olduğunu artıq real, bariz əlamətləri. Bir komanda həbs edir, bir komanda buraxır, bir komanda yazır, bir komanda pozur. Çox ciddi şəkildə Azərbaycanda ən azı iki hakimiyyətlik hökum sürür. Ən azı iki hakimiyyətlik var. Və təbii ki, hər pul olanı istəxminən medyada bilir, Azərbaycanda hamı da bilir, təxminən 18-19 silahlı ordu var. Hər qurumun özünün mühafizə dəstələri var, hər qurumun özünün silahlı dəstələri var və bunlar hamısı çox kritik zamanlarda Azərbaycan xalqına qarşı yönələcək. Mən məxsusən Azərbaycan gənclərinə özüm də o nəsilə aid hesab edirəm. Azərbaycan gənclərinə xitab etmək istəyirəm. Bütün Azərbaycan boyu itirazların önündə biz yenə gənclər gördük. Proses yenidən gənclərə gəlir. 80-ci illərin gənclərindən fərqli olaraq 2000-ci illərin, indinin gənclərin prosesi çox soyuq, çox ağıllı, çox düşüncəli aparmalıdır və prosesi başqa əllərə verməməlidir. Bizdən əvvəlki də çox təəssüf ki, prosesi verdilər bu əlgə səbəbdə.
onların təcrübələrindən yararlanaraq, onların da təcrübələrindən yararlanaraq prosesi Azərbaycan gənci o istiqamətə aparmalıdır ki, o prosesi bizim əlimizdən ala bilməsinlər. Mən hamıya uğurlar arzu edirəm. İnanıram ki, Azərbaycan xalqının çox ciddi problemləri bu yaxınlarda həll olunacaq. Əgər mərkəz, əgər Bakı, əgər buradakı müxalifət, əgər gənclər təşkilatları yığılıb prosesi əlinə götürdüsə, götürdü. Götürmədisə, bütün Azərbaycan xalqının liderləri var. Qarpuz, soğan, yağ, o müxalifət Azərbaycan xalqını onsuz da küçələrə tökəcək. Və onsuz da küçələrə tökülən bu xalq özünü bir günə çağıracaq. Amma mərkəz bu uykudan, bu dərin uykudan oyanmalıdır. Gənclər prosesi götürməlidir. Və bizim öncəki nəsillərdə lütfən gəncləri bütün hallarda irəliyə buraxmalıdır. Mən hamıya təşəkkür edirəm. Sağ olun. Çox təşəkkür edirik. Demək, mənə gəl yerlərdə də təkliflər var ki, tədricən yavaş-yavaş yetinləşirəm. Deməli, Ramil Üstəmov söz istəmişdir, bir də gözləyin hələ, bir də zəhmət olmasa, söz verəcəm. Deməli, Asif bəy danışır, Tamilla xanım danışacaq, sonra bəy danışacaq və bir Mahmud ağa başlamışdı, o da yekun vuracaq və tədbirimizi inşallah razılaşıb burada alınsa bir qərarla yetinləşdirəcək. Hoş gördük, hükümet hanımlar, beyler. Hatırlıysa, təqribən 3-4 ay bundan öncə müraciət olunan sadəcə ki, rüzalar görürsün, müxalifət nümayəndələri bu qədər insanların bir araya gəlməsi, bir arada toplanması mümkün deyil. Şərait bir o qədər deyil. Bugün Azərbaycan cəmiyyətində baş verən proseslər, istər hakimiyyət daxilində, istər cəmiyyətdə baş verən proseslər, cəmiyyətdə yeni bir düzəltinin başlanmasını, yəni eləcə də siyasi dairələrdə bir inkişafı göstərir. Biz indi burada xatırladılar 88-ci ili. Mən də düşünürəm ki, biz analiz edəndə əksəriyyəti uzun müddətli siyasi prosesləri keçmiş insanlardır. Bugün əgər 80-ci illərin ortalarında yeni bir siyasi hərəkat, cəmiyyətdə bir yeni oyanış, eserin aləyini oyanış edirsə, bu gündə Azərbaycan cəmiyyətində bu hakimiyyətə qarşı yeni bir oyanış, yeni bir dirçəliş edir. Bunun qarşısını kimsə ala bilməz. İstər hakimiyyət olsun, istərsə də ki, müxalifət biz kənarda dursaq da, qarşıdan gələn proses, inqilabı proses gedir və bu proses baş verəcək və sonunda da bu hakimiyyətin dəyişikliyinə gedəcək. İnşallah sadəcə bir proses, məsələ var. Burada aydınlaşdı ki, doğrudan da Azərbaycanda hakimiyyət dəyişikliyi deyil. Azərbaycan dövləti bugün təhlükə altındadır. Uzaq keçmişə demirəm. Ukraynada baş verən prosesləri gördünüz. Orada hadisələr başlayanda Ukraynanın, Rusiyanın ora müdaxiləsini gördük. Bugün Azərbaycan SSR-i dağlarında necə Qarabağı biz itirdiksə, eyni bu prosesin, yeni cəmiyyətin anarxiyanın yaranmasında Rusiya öz marağını güdəcəkdir. Hatırlayırsınızsə, bilmirəm, son vaxtlar Rusiyanın Azərbaycanda satval və digər məsələlərdə Rusiya meyilli qüvvələrinin artmasında, onların siyasi fəaliyyətinin güclənməsi bunların göstəricisidir. Sadəcə bir məsələ var, hamımızı narahat edəyəm. Və uzun illərdir yol gedirik, hamı bunu kimsəyə deməyə, yəni hamımız yaşamışıq, görmüşük. Siyasilərin siyasi marağı milli maraqdan üstün olmasıdır. Bugün siyasi partiyaların əksəriyyəti öz milli marağı, öz siyasi marağına qurban verir. Və bizim də 20 ildə çəkdiyimiz əzab əziyyətin nəticəsi olaraq bu həmin proseslərdir. İndiyə qədər baş verən prosesləri bir kənara qoymaq lazımdır. Millət naminə, dövlət naminə yeni bir prosesdə bir araya gəlib, bir mali bir qüvvə kimi ortaya çıxılmalıdır. Və bugün açıq etiraf edək ki, xalq nə müxalifətin tərəfindədir, nə iqtidarın tərəfindədir. Yeni bir axtarışdadır. Düşünürəm ki, bugün siyasi partiyalar yeni bir gücü ortaya qoymalıdır, səmimi qoymalıdır və o xalqa müraciət eləmədən əvvəl xalqdan biz üzr istəməliyik. İndiyə qədər keçən günlərdə bu proseslərdə bizim də günahımız var və ondan sonra xalqı inandırmalıyıq ki, doğrudan da müxalifət bundan sonra xalqın ətrafında doğrudan da dayanacaqdır.
Və sözsüz ki, biz indi artıq, yəni biz istəsək də istəməsək proses gəlir və biz əgər o qarşıdan gələn xaosu normal, idarə olunan bir xaosa, müstəqiyyətli bir gedişə çevirmək istəyiriksə, tək müxalifətin bir araya gəlməsi, siyasi qüvvələrin yenidən bir araya gəlib xalqa müraciət etməsinə ehtiyac var. Müqəddisə görürsə olun. Təşəkkür edirik. Ramil bəy, peki oradan gəlsin, oradan bura gəlin. Olar mı? Buyur. Bunu zəhmət olmasa. Sonra Tamela xanım, gələn siz var. Tamela xanım, gəlin yaxınlaşın. Ki, yekunlaşdıramım, çünki əlavə elə bir... Mən bütün çıxışları dinlərdim və mən çox xoşdur bu, belə bir tədbirdə çıxış edirəm. Mən özüm iqtisadçı və hüquqşünasam və vəkil kimi fəaliyyət göstərirəm. Eyni zamanda Vətəndaş və İnkişaf Partiyasının hüquq və iqtisadi məsələ özü məsləhətçiyəm. Və mənim bu təkliflərə əlavə bir təklifim var ki, yəni bizim bugün mövcud olan konstitusiyamız, belə desək, antidemokratik bir konstitusiyadır. Mən buradan misallar da qeyd edəcəm. Yəni həmin konstitusiyaya baxsaq, 7-ci maddə göstərir ki, Azərbaycan Respublikası demokratik, hüquqi, dünyəvi və unitar dövlətdir. Baxmayaraq, 118-ci maddə isə göstərir ki, Azərbaycan Respublikasında baş nazir Milli Məclisdə prezident tərəfindən 3 dəfə təqdim edildikdə, yəni təsdiqlənməkdə artıq özü təyin edir. Bu artıq demokratik prinsipə əsaslı olan bir məsələdir. Və eyni zamanda Konstitusiyanın 17-ci maddəsindən bir misal deyilsə ki, yəni orada göstərilir ki, Azərbaycan Respublikasında uşaqları saxlamaq valideynlərin borcudur və dövlət ona nəzarət edir. Amma təəssüflər olsun, biz baxsaq Avropa, xüsusən Almaniya konstitusiyasına, orada qeyd olunur ki, uşaqlar daim dövlətin himayəsindədir və dövlət sosial məsələlərdə valideynə qayğı və diqqət göstərir. Misal da deyim, Almaniya və Fransada bir iki uşaq üçün 680 avro dövlət ailəyə yardım edirsə, kömək edirsə, 3 uşaq üçün 1550 avro və getdikcə bu miqdar çoxalır. Biz də yəqin bilirsiniz ki, Azərbaycanda bugün uşaq pulu deyilən bir anlayış yoxdur ümumiyyətcə. Yəni valideyn də ondan məhrumdur. Yəni valideyn öz övladlarını, yəni belə desək, konstitusiyadan irəli gəlir ki, böyütməyə borçludur. Ona mən təklif etmək istəyirəm ki, bizim burada yığışılan, yəni bu insanlar tərəfindən, yəni bir proqram hazırlansın, yeni konstitusiya layihəsi hazırlansın və həmin konstitusiyada əsasən Avropa İnsan Hüquqları Konvensiyasına istinad olunsun və Avropa İnsan Hüquqları Məhkəməsi tərəfindən prezident hüquqlara istinad olunaraq bir gözəl demokratik prinsiplər özündə əks etdirən bir konstitusiya təqdim edilsin. Və qeyd edim ki, mənim o şüar çox diqqətimi cəlb etdi. Azad insan, azad millət, azad dünya uğrunda. Ora mən azad Azərbaycan da əlavə etmək istərdim. Və qeyd edim ki, azad insan dedikdə, yəni öz hüquq və vəzifələr azadlığından sərbəst istifadə edə bilən və demokratik mühit çərçivəsində vəzifələrini icra edə bilən, yəni vətəndaşdan söhbət gedir. Təəssüflər olsun ki, bugün bizim Azərbaycanda belə bir vətəndaşlar inanmıram olsun. Mən bir vəkil kimi belə desək, bir hüquqşünas, iqtisadçı kimi öz hüquqlarımdan istifadə edə bilmirəm. Mən mübarizəmi məhkəmələrdə, gömrük, vergi və digər orqanlarda, yəni mübarizəmi aparıram. Və mən birinci devalvasiyadan sonra, yəni fevral ayın, keçən il fevral ayın 21-dən sonra belə qərara gəldim ki, yəni dar çərçivədə bu mübarizə deyil. Yəni belə bir kütlə və birgə mübarizənin aparılması daha effektiv olacaqdır. Yəni, misallar qeyd edə bilərəm, burada qeyd olundu ki, iqtisadi böhran, yəni bu iqtisadi böhran sırf siyasi böhrandan doğan bir böhrandır. Yəni, bilirsiniz ki, 1994-cü il 20 sentyabrda dövlətimiz qərb istiqaməti tutaraq, belə desək, Bakı, Tiflis, Ceyhan boru kəmərini istiqamətində yönətdi. Amma təəssüflər olsun ki, son illər artıq bu istiqamət digər yönümdə, yəni əlim-əlim də qeyd etdi çıxışında, dövlət əmlaklarının belə özəlləşdirilməsində Rusiyanın iştirakınla bağlı verilən o xəbərlər. Yəni, bu artıq onu göstərir ki, yəni, bu siyasi böhran, geosiyasi vəziyyətin dəyişməsi Azərbaycanda iqtisadi mübarizə nəticəsində iqtisadi böhran yaranmasıdır. Yəni, mən istərdim ki, o tərkib yaransın, komissiya formalaşsın. O komissiyada, yəni iqtisadçılar, hüquqşünaslar da dəvət edilsin, layihələr, proqramlar hazırlansın, dövlətə və hökumətə təqdim edilsin. Və bir təklifim də odur ki, yəni hər birimiz bilirik ki, konstitusiyanın bizlərə verdiyi bir hüquq vardır ki, yəni 40 min seçici tərəfindən müraciət olunduğu halda referendum biz konstitusiyanın dəyişikliyi olmasından bağlı keçirə bilərik. Yəni bunu da biz etməliyik ki, və bundan sonra digər tərəfindən. Çox sağ olun. Yüzyılın beşer harcasının sözü.
xoş gördük hər birinizi. Təşəkkür edirəm bura bazar günü istirahət gününü nəzərə almadı. Siz gəldiniz, bizimlə burada birlikdə oldunuz. Təşəkkür edirəm hər birinizə, siyasi liderlərə təşəkkür edirəm. Biz əslində belə bir tədbirin keçirilməsi ilə bağlı fikir irəli sürəndə kimsə inanmırdı ki, yəni toplaşa bilərik. Deyorvasiyadan həmən sonra gənc dostlarımızla biz yığışdıq. Düşündük ki, müxalifət sədrlərlə danışaq, liderlərlə danışaq, artıq birlik olmanın zamanı olduğunu bir daha qeyd edək. Təəssüflər olsun ki, bəzi müxalifət partiya sədrləri bizim dediklərimizə işitmədilər, gəlmədilər. Müxtəlif bəhanələrlə, məndən öncə çıxış edən Tural bəyin də dediyi sözləri dəstəkləyirəm ki, təbii ki, onlar burada öz siyasi maraqlarını, milli maraqlardan üstün tutub gəlmədilər. Amma burada olan hər bir kəsə təşəkkürümü bildirəm və qeyd etmək istəyirəm ki, bəy dedi, gənclər... bizdən sonra şagirdlər yoxdur, amma biz varıq, həqiqətən də varıq. Biz devalvasiyadan həmən sonra ümumiyyətlə böhran vəziyyətində düşündük ki, siyasi liderlər, gənclər, insanları bəlkə bir araya toplayıb, nə etməliyik əslində böhran masasını təşkil edib, bu böhrandan necə çıxmalıyıq deyə bəlkə bir təkliflər sürərdilər. Amma bu təkliflər gənclər tərəfindən gəldi və qeyd edeyim ki, həqiqətən də danılmaz bir faktdır ki, bütün aparıcı proseslərdə həmişə aparıcı qüvvələr öndə olan gənclik olub və gənclərin həqiqətən də olduğunu nəzərdən qaçırmayın və biz birlik olmalıyıq, bugün burada gəldik, danışdıq, getdik deyə bir şey olmamalıdır. Bu böhrandan çıxış yolu, çünki hökumətə də təkliflərimizi verməliyik, antiböhran proqramımızı birləşdirməliyik, birlikdə danışmalıyıq və birlik formalaşdırıb ölkəmizi, biz buna hər birimiz Azərbaycan adına yarışmışıq. Çox təşəkkür edirəm, biraz fikirlərimi cəmləyə bilmədim. Çox sağ olun, təşəkkür edirəm. Demə, keçirməşdirdik və tədbirimizi himnimizlə başladıq. Buradan da himnimizə oxuyub, o enerji ilə Azərbaycan adına davam edəcəyik inşallah. Buyurun. Sağ olun, mənə söz verdiyinizə görə. Mən də deyəsən, iki sözü Fəlahbəyə vermişdim. Sağ olun, o da son sözü mənə verir. Bütün çıxışlara hörmətlə yanaşaraq qeyd eləmək mümkündür ki, Əlfəz bəyin dediyi kimi, hamı hər şeyi bilir. Təxminən belə. Amma hamı və yaxud heç kəs öz etməli olduğunu etmir. Amma hamı hər şeyi bilir. Biz etməli olduğumuza başladıq. Təşəkkür edirik təşəbbüskarlara və gənclərimizə sağ olsunlar ki, bizi bir araya gətirdilər. Nə etməli bundan sonra? Hamı deyir ki, bundan öncəkini qoyaq kənara qalsın. Hörmətli gənclik, hörmətli gənclərimiz. Azərbaycanın, Türk dünyasının məşhur bir dədə sözü var. Diş yox idi, dil vardı. Sizdən öncəki gənclik, Rəsulzadə belə bir müraciət edirdi ki, sizdən öncəki nəsil heçdən bir bayraq yaptı. Sizdən öncəki bu insanlar... Ucun qocalanlar, yorulanlar və hər şeyin məsuliyyətini boynuna götürənlər, Heydər Əliyev və İlham Əliyev rejiminə görə məsuliyyət daşıyanlar Azərbaycan Respublikasının dövlətinin müstəqilliyini bərpa elədilər. Və heç kəs də bunu unutmamalıdır ki, bu müstəqilliyi bərpa edən insanlar bugün yenidən bir arada olmağa məcburdular, məhkumdular və mütləqdə olacaqlar. Və heç kəsi də buradan qınamaq lazım deyil. İndi qol çürməyib, hər kəs öz işini görməlidir. Bu iqtidar kardır. Bu iqtidar kordur. Bu iqtidarın qəlbi möhürlənib. Onu ayırtmaq lazımdır. Amma ayırtanda nə deyəcəksiniz? Bəyən tənqid elədiyimiz, heç kəsə irad tutmuram. Artur Rəsulzadəni biz təyin eləmişik? Yox. Korrupsiyoner nazirləri biz təyin eləmişik? Yox. Bəyəm neftdən gələn gəlirlər illərlə də biz deyirdik ki, Azərbaycana gəlmir və o gəlirləri biz mənimsəmişik, yox. Oğullar ortada, sadəcə olaraq indi oğullara yerini göstərən lazımdır. Yerini göstərməkdən ötürü birimiz deyirik ki, biz belə fikirləşirik, başqanımız deyir ki, biz belə fikirləşirik. Hətta bunu ictimai bir təşkilatdır deyə, təşəbbüsdür deyə və hamı bir arada olsun deyə, ona görə də biz bunun başlanğızda da açılışını bu cür təyin elədik ki, belə edək.
Və qoy kimsə də deməsin ki, bu hansısa bir partiyanındır, mən ora gəlmirəm, gəlməyəcəm. Bundan asılı olmayaraq, biz öz görevimizi mütləq və mütləq yerinə yetirməliyik və hər kəs boynunun borcunu yerinə yetirməlidir. Biz məsuliyyət daşıyırıq. Bizim nəsil böyük məsuliyyət daşıyır. Və bu hakimiyyətin gəlməsinə görə də məsuliyyət daşıyır onun cinayətlərində, amma şərik deyilik. Biz onu zaman zaman demişik. Səsimiz eşidilməyib, eşidilib, kimsə özünü eşitməzliyə vurub, kimsə özünü görməzliyə vurub. Bu ayrı bir məsələdir. Amma nə oldu, oldu. Bundan sonra sabaha doğru addımlarımızı müəyyənləşdirməyik. Bu hakimiyyət getməlidir. Mütləq və mütləq gedəcək, onu biz yola salmalıyıq. Və biz bunu etməyi bacarmalıyıq. Bir arada olaraq bacarmalıyıq. Onun üçün də bu toplantıdan sonra burada iştirak edən, çıxış edən təşkilat təmsilçiləri, rəhbərləri bir arada olarlar. Sərdar bəy də bizə yəqin vaxt tanıyar, imkan tanıyar, otağın da quzalı bizə necə təqdim elədiyi kimi otağında da şərait yaradar. Biz bundan sonraki adımlarımızı müəyyənləşdirərik. Təbii ki, burada səslənən təkliflər daha çox ola bilərdi. Amma bir yol var, o da bu hakimiyyətin getməsidir. Bu hakimiyyət bitir. Sadəcə olaraq onu təntənəli şəkildə yola salan lazımdır. Bu hakimiyyət ölüb getməyə də hazırdır. O dediklərin çəkdiyiz faktlar vardı. Burada deyilirdi ki, mülk alır, mal alır, pul mənimsəyir, xaricdəki hesablar və s. və s. Niyə bəs dövlət başçısı birdən-birə heç bir kanala, heç bir dövlətin müraciətinə qulaq asmır, amma Rusiyanın telekanallarına məhz müsahibə verir Davos'dan. Bu özü də bir mesajdır ki, başqa bəyəm orada yoxdur, bütün dünya oradadır ki. Özdə imkanları da var, bütün dünya dillərində danışa bilir axı. Azərbaycan türkçəsində danışmaq istəməsələr də, Azərbaycanın özünün taliyini fikirləşməsələr də, öz taliyyələrini fikirləşirlər deyə, biz də onların istək varzularını dövmək arası, yəni onların yola salma mərasimini təntənəli şəkildə təşkil edəməyi bacarmalıyıq. İnanıram ki, biz bir arada olacağıq və mütləq bunu edəcəyik. Nöqsanlarımız da olub, hər halda bizim xəyalətimiz olub. Dövlətə və millətə xəyanət etməmişdik. Bizi səriştəsiz adlandırıblar gələndə, bəli, biz rüşvət almaqda, korrupsiyada, rüşvət horluqda həddən artıq səriştəsiz olmuşuq. Heç şükür Allaha bu gün də onu bacarmırıq. Və biz səriştəsiz olmuşuq bunda. Biz qan tökməkdə səriştəsiz olmuşuq. Biz qardaş qanı töküb milli qəhrəmanlar yaratmamışıq. Biz qardaş qanı töküb hakimiyyətə gəlməmişik. Biz qanın qarşısını almaqdan ötürü hakimiyyətdən seçilmişik. Mən Pənah bəydən və digər hakimiyyət təmsilçilərindən 92-93-cü illərin üzr istəyirəm ki, biz deyib özümü də oraya qatdım. Mən bir sıradan bir millət vəkili olmuşam. Amma bu belə olub, bu hakimiyyət bu cür olub. Və ona görə də şuarımız ortadadır. Bu hakimiyyəti yola salmalıyıq. Bu hakimiyyət bizi yox et özünü idarə eləməyə qadir deyil. Sağ olun. Sağ olmalar. Yəni Azərbaycan xalqı burada küçələrdə səsləndi. Adın olun olsun. Güclü bir xalq hərəkatın artıq başlatmışdır. Bu geniş müsət alacaq. Mənə elə gəlir ki, bugünkü sizlərin də buradakı toplantıları verdiyiniz enerji, elədiyiniz təkliflər, çıxışlar, şuarlar da bu yolda önəmli bir fəhvə olacaqdır. Ona görə sizin hamıza təşəkkür edirik və Azərbaycan himni ilə tədbirimizi toplantıda yığınlaşdırırıq. Azərbaycan, Azərbaycan, elbəkdə zamanı qalışmalı vətəni, səndən ötürü tam verməyək.